Mən də sizin yerinizdə olsam fikirləşərəm ki, hər hansısa bir rayondur. Xeyr, dəyərli izləyicilərim, sizə Masazır qəsəbəsində 3 sot torpaq sahəsində, bax nəzərinizə çatdırım ki, hal-hazırda çəkiliş 1x ilə gedir. Yəni uzaqlaşdırmamışam kameranı. Avtobus isə bax görürsüz o binanı, evin arxasıdır. Bu hissə var, belə deyim. Bax burdan avtobus xətti işləyir evin 10 metrəliyindən birbaşa avtovağzal metro stansiyasına. Və bax belə evimizin geniş həyətyanı sahəsi, söhbətgahı, həyətində sanitar qovşağı, sağ və sol tərəfdə əkin yeri, evin bax bu yan hissəsində də görün nə qədər məsafə saxlanılıbdır. Sizlərə qiymətinin haqqını verən bir ev təqdimat eləyirəm. Nəzərinizə çatdırım ki, evimizin qiyməti 118 min manata deyilir. Real alıcılarla qiymətdə razılaşmaq olacaq. Evimizin kvadratı elə də böyük deyil. Sadəcə bu evin həyətyanı sahəsi nəyə desəniz dəyir. Bax burada belə bir açıq terası, mətbəxə çıxış verə bilərsiniz. Bax buradan. Otaqlarımızı bölən dəhliz. Bir daha vurğulayıram. 118 min manata deyilir. Bax belə bir mətbəx sahəsi. Burada yerləşən daha bir otağımız. Və keçək digər otaqlarımızla sizi tanış edim. Bax belə bir otaqlarımız var. Digər yataq otağımız. Ətraflı məlumat evimizə baxış keçirməyiniz üçün 070 330 90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.